Bakı şəhəri Suraxanı rayonu Hövsan qəsəbəsi 76 saylı tam orta məktəbdə şagirdlər bibər qazından zəhərlənib. Bu barədə Səhiyyə Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Məlumatda bildirilir ki, hadisə ilə əlaqədar orta təcili tibbi yardım stansiyasının 4 həkim briqadası göndərilib. Təcili tibbi yardım avtomobilləri məktəbdən 9 şagirdi götürərək kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə gətirib. Zəhərlənən şagirdlər 10-12 yaş arasındadır. Onların vəziyyəti stabildir.